Rekslerimiz Nazende. Nazende iki hissəli qədim xalq rəqsidir. Birinci hissə lirik, ikinci hissə isə nisbətən iti ritimlidir. Xarakterinə görə rəqsdə işvə, naz əlamətləri duyulur. Araşdırıcıların qənaətlərinə görə bu oyun havası Şuşada yaranıb. 1980-ci illərdə rəqsin melodiyasına şeir qoşularaq Fəridəm adlı mahnı kimi oxunub. Rəqsin musiqisi Şur muğam əsasındadır. Muğamın sarənd şöbəsi ilə başlayan melodiya, sonra şurun mayesinə enərək ikinci hissə bütövlükdə belə davam edir.